da yani bizim təbii ki aramızda olduğumuz illərdə təmin etmişik. Xəbər var. Bu gün Fərhodpaşara zəng etdim ki, belə bir təşəbbüs yaradı sürürəm ki, siz də qoşulasınız. Xəbər birinci fəaləsi, birinci şəxsidir. Bu gün həqiqətən də çox tarixi və əlamətlər bu gün bir əfəlin yaşayırıq. Şəhidlərimizə Allahdan rəhmet diləyirəm. Ailələrimizə Allahdan şəfqətlər deyil inşallah ona Azərbaycan xalqının şərəfinə Azərbaycan xalqının şərəf, adına sanını çox uca tutan Allah bütün şəhidlarımıza canını qanını vətən uğrunda şəhid olan hər bir şəhidimizə baxdığım yerlərdə də salam. Təşəkkür edirik. Şəxsi mənim adından da sizə təşəkkür edirəm. Bu çox gözəl bir təşəkkür ilidir. Sözüm. Və onu qeyd etmək istəyirəm ki, I Qarabağ müharibətinin iştirakçıları, şəhidləri, qəziləri Məs Azərbaycanın 80% torpaqlarını əliyalıq mühafizətdirlər. Onlar